Bəli, Qaradıraq kəndində 2 milyon qarşısında görülən işlərdən biri də bax budur. Xahiş edirəm buna baxan aidiyyəti qurumlar, bax bu işə bir hüquqi qiymət versin. Bu pul hara ayrılıb, kim yiyib, kimlər yiyib, xahiş edirəm buna bir hüquqi qiymət versin. Şikayətçi bildirir ki, Ağcabədi rayon Yeni Qaradolaq kəndinin illərdir davam edən su problemi var. Bu sahədə kəndə su ayrılıb, artezan quyuları qurulub, lakin 2-3 ay işləyib. Hər şeyi göstəriş xətrinə qurub, sonra dağıdıb xərcləyiblər. Uzun illərdir kənd su problemindən əziyyət çəkir. Həmin görüntüləri təqdim edirik. Cənab Prezidentimizə təşəkkür edirəm ki, bizim kənd üçün kəndə bulaq çəkilməsi üçün 2 milyon pul ayırıb. O ayrılan bulağın qarşısında görülən iş bax budur. Biz o sudan hələ bugünkü günə kimi istifadə eləməmişik. Xahiş edirəm cənab Prezidentdən bu bulağı layihəsinin cüzdanına çəkənlər, bu işi görənlərin təzədən bu işi bərpa eləməsində bizə bir köməkliyə eləsin. Yeni Qaradıraq kəndində 2 milyon qarşısında görülən işlərdən biri də bax budur. Xahiş edirəm buna baxan aidiyyəti qurumlar, bax bu işə bir hüquqi qiymət versin. Bu pul hara ayrılıb, kim yiyib, kimlər yiyib, xahiş edirəm buna bir hüquqi qiymət versin. Bu Yeni Qaradıraq kənd camaatı bu suyla təmir olunsun. Buna sizdən çox-çox xahiş edirəm. Bax bu vəziyyətdəyik biz, bax belədir vəziyyət. Bu da bizim kəndin ortağındakı bulaq. Bax bu vəziyyətdədir. Çəkiləndən bugünkü günə bu sudan istifadə eləmirlər. Yəni belədir vəziyyət. Bax, bu da bizim ikinci bulağımız. Bu vəziyyətə salıblar. Cənab Prezident, bizə çəkdiyiniz su budur.